Mas roda lá mesmo. Salam bəylər, axşamınız xeyir olsun. Merhaba. Nasıl? Biz deməli dünənləri saytların, samitlərin, növlərin uzun tərəfsiz olunma məqamlarına toxunduq. Dünən yox, həftənin 5-ci günü. Bu gün ayda qoşu saytı, qoşu samit sözlərinin fonetikanın yarısından çox hissəsini bitirəcək. Deməli, qoşa saytdı, dilimizdə bəzi sözlər var, həmin sözlərin tərkibində iki dənə sayt yanaşı gəlir. Bunlar eyni saytda ola bilər. Məsələn, deyək ki, bir deyək qədəm işləsin. Hə, iki dənə eyni A saytı, iki dənə eyni Ə saytı, iki dənə eyni Ö saytı və s. Bunlar eyni, iki dənə eyni bir hərf də ola bilər. Məsələn, iki dənə A hərfi, iki dənə Ə hərfi və deyək. Və ya fərqli hərflər də ola bilər. Biri İ, biri A. Yax, deyək ki, biri Ə, biri E və s. Bu məqamda bu səbəblərə görə eyni saytın və ya müxtəlif saytların olması baxımından saytlar iki yerə bölünür. Eyni cinsli, quş saytı sözü də iki yerə bölünür. Eyni cinsli, yəni eyni saytları olan quşa saytı sözlər və müxtəlif cinsli, yəni müxtəlif saytlar olan quşa saytı sözlər. Eyni cinsli quşa saytı sözlərə baxırıq. Əgər bir sözün tərkibində bir dənə səsi sonlara yoxdur, hə, səs gedir. Əgər iki dənə sözün tərkibində eyni sayt təkrar olunursa, məsələn, inşaat. İnşaat sözündə biraz da yaxınlaşdıraq tam yaxşı görünsün. Hə, inşaat sözündə iki dənə A yanaşı işlənib. Baxırıq burada, iki dənə A yanaşı işlənib. Camaat sözündə iki dənə A yanaşı işlənib. Əmtəə sözündə iki dənə Ə yanaşı işlənib və s. Əgər bir sözün tərkibində iki dənə eyni sayt işlənibsə, tələffüz edən zaman o saytlardan biri düşəcək, digəri uzun tələffüz olunacaq. Qoşa saytlardan söhbət edir. İki dənə saytdan biri düşəcək, hə, digəri uzun tələffüz olunacaq. Deməli, birinci məqam budur. Əgər iki dənə arzu müəllim də Akşam hayır olsun. salam, axşamınız xeyir olsun. Deməli, əgər iki dənə eyni sayt işlənirsə, məsələn, camaat, əmtə, təbii, iki dənə eyni sayt işlənirsə, tələffüz zamanı həmin saytlardan biri düşəcək. Fərqi yoxdur, ha? Birincisi düşəcək, ikincisi yox. Biri düşəcək. Biri düşəcək, ikincisi uzun tələffüz olunacaq. Əgər biz ikincisinin uzun tələffüzünü göstərəcək qoşa nöqtəni qoymasaq, o zaman bu sözün tələffüzü səhv görsəniz. Yəni biz inşaat sözün əgər tələffüzün İnşaat inşaat yazıb nöqtə qoymasaq inşaat bu formada versək bizim tələffüzümüz səhv olacaq. Sözü tələffüz edən zaman həmişə o qoşa nöqtəni qoy. Qoşa nöqtə o anlama gəlir ki, bu sözün tələffüzündə qoş sait uzanır. Məsələn, biz burada qoşa nöqtəni qoymasaq olacaq bu sözün tələffüzü inşaat. Və yaxud camaat sözündə A-lardan sonra qoşa nöqtəni qoymasa, bu sözün tələffüzü camaat. Baxın bu qaydada. İki dənə eyni sayt yanaşı gəlirsə, bu saytlardan tələffüz zamanı biri düşür, digər isə uzun tələffüz olunur. Deməli, ikinci isə bu saytlardan yalnız O-O-ları çıxaq. İki dənə O gəlirsə, əsasən iki dənə qaydamız bu idi ki, iki dənə A gəlsə, iki dənə Ə gəlsə, iki dənə E gəlsə, iki dənə İ gəlsə, bu A-lardan, Ə-lərdən, E-lərdən biri düşəcək, digəri uzun tələffüz olunacaq. Məsələn, S, A, At, Saat deyirik, yazırıq. S, A, qoşa nöqtə, T, Saat deyirik tələffüzün. Amma qoşa O saytı olanda, qoşa O saytında qaydalar biraz fərqlidir. Qayda belə necə fərqli olacaq? İki dənə əgər bir sözdə iki dənə o saytı yanaşı gəlirsə, məsələn z o o l o c i zooloji. Qoşa o'ların ikisi də düşür. Onun yerinə bir dənə a qalır. Zooloji tələffüzü olur zooloji. Zooloji yaxud deyək ki, kooperasiya olur kooperasiya. Koordinasiya olur koordinasiya. Baxın, iki dənə O'lar yanaşı gəlirsə, bu O'ların ikisi də tələffüzə düşür, bir dənə A kimi qalır. Amma digər saytlarda isə Bir dəqiqə.
Bəli, buyurun. Mənim çalışım bu ekranı büyüdüğünde o metin verilir orada, kaydalar verilir. Aha. Yani ekranda büyük şekilde görsensin. Ya bu değil, bu değil. Bu değil gelemedim. Ben sevinç ekran paylaşıldı. Kaç sevinç ekranını ayırım. Alo. Bir dakika, bir dakika. He, oldu elim. Çok sağ olun. Şimdi görebilir ekranı. Ekran legal. Bəli, bəli, bəli. Çok sağ olun. Ha. Demeli. Əgər bir sözdə iki dənə qoşa o saytı olarsa, oların tələffüzündə məqam biraz dəyişir. İki dənə o düşür, onun yerinə bir dənə a gəlir. Bir də çeşitli müxtəlif cinsli sait qoşalıq olan sözlərə. Baxın, müxtəlif cinsli sait qoşalıq olan sözlərdə bunları yaddan çıxardaq. Baxın, burada verilən qayda ki var. Birinci qayda. Bu qaydanı yaddan çıxardaq. Bu qayda nə müəllimlərin işə qəbulunda olmayacaq. Nə də ki, daha doğrusu bu yox. Aşağıdayı, baxın bu qayda. Birinci qaydanı biz öyrənəcəyik. İkinci qayda ki var, bu qaydanı yaddan çıxardaq. Çünki bu qayda nə müəllimlərin işə qəbulunda, nə müəllimlərin sertifikasiyasında olmayacaq. Baxın, bu ikinci qayda ki var idi. Səbəbini birazdan qeyd edəcəm. Deməli, əvvəlcə qoşa saitlərdən, qoşa müxtəlif cinsli saitlərdən A, İ, İ, A, Ə, İ, İ, Ə və s. bu saitlər yanaşı gələrsə, o zaman tələffüz zamanı həmin saitlərin arasında bir dənə Y samiti artıracaq. Bu həm miqdə imtahanında bizə mövzumuza çıxa bilər, həm sertifikasiya. Məsələn, A ilə yazırıq. A, İ, L, Ə. Deyəndə isə A ilə İ arasında bir dənə Y artırılır. Olur A, Y, İ, L, A ilə. Və yaxud deyək ki, İ, Ə, İ, O. Biyoloq, biyoloq. Sonra ə-i deyək ki, məsələn, radium, baxın, radium, i-u, deyəndə radium, i artırıldı. Yalnız bu ikinci qaydamıza gələndə isə, baxın, birincidə verilən saitlər ki, var idi, a-i, i-a, ə-i, i-ə, i-o, baxın, bu saitlər ki, var idi, bunlarda i artırırdıq. Amma bu qaydaya gələndə, bu yenilənmiş qaydadır. Baxın, yenilənmiş qaydadır. Bu qaydaya bizim işimiz yoxdur. Çünki əgər əvvəlki qayda ilə geçsək, əvvəlki qaydamızda bu idi ki, A, E, A, E, Ə, Ə, A. Baxın, bu sait yanaşması olan sözlər ki, vardı. Əvvəlki qayda ilə geçsək, bu saitlərin biri düşməli idi, digəri uzun tələffüz olmalı idi. Məsələn, deyəndə ki, biz M, Ü, A, L, İ, C, Ə, müalicə. Biz bunun tələffüzündə ü-ünü salırdıq, a-nı uzadırdıq. Olurdu bu malicə, a nöqtə, licə, malicə. Belə deyirdik. Amma yenilənmiş qaydada artıq bu qaydalar ləğv oldu. Yenilənmiş qaydada nə oldu? Ü düşmədi. Bu söz oldu ilə tələffüzü m, ü, a, l, i, c, ə. Sözün tələffüzündə artıq dəyişiklik olmadı. Amma problem harada oldu? Problem orasındadır ki, əgər biz bunu yeni qayda ilə götürsək, bu qayda ilə götürsək, götürə bilmirik. Çünki orta məktəb dərsliklərində bu qayda hələ tam dəyişməyib. Çünki dərsliklər 4 ildən bir dəyişir deyə, orta məktəb dərsliklərində hələ ki bu qayda əksər dərsliklərdə yoxdur. Deyək ki, sinifdə 100 min dərslik vardırsa məktəblərdə, o 100 min dərsliyin 70 minində bu qayda yoxdur. Ona görə biz bunu köhnə qayda ilə götürə bilmirik. Və miqin də, dimin də, və sertifikasiyanın da əsas hədəfi məktəb dərsliyiləridir. Məktəb dərsliyində yoxdur bu qayda hələ. İkinci qayda ilə, köhnə qayda ilə göstərir bizə əgər bunu. O zaman da düzgün olan, yəni Təhsil Nazirliyinin özünün dilçilik institutunun qəbul etdiyi qaydamızı biz yerə səhv sayaq. Məhz o qarışıqlıq olmasın deyə, yəni biz yeni ilə götürsək, məktəb dərsliyində uyğunsuzluq yaranır. Köhnə ilə götürsək, Nazirliyin qaydasında uyğunsuzluq yaranır. Məhz buna görə baxın, bu yenilənmiş qaydadan nə miqə, nə sertifikası, nə də demək suallar heç vaxt düşmür. O vaxta kimi bütün orta məktəblərdə deyək ki, bu tətbiq olunana qədər. Ona görə siz bir dənə, baxın, bu qaydanı yadda saxlayın. Qoşa müxtəlif cinsli qoşa saiti sözlərdə aralarında y samiti artırılır. Və bəzi müxtəlif cinsli qoşa samitli sözlər ki var, onların yazılışı ilə deyilişi fərqlənmir. Olduğu kimi qalır. Məsələn,
Bəraət, bəraət də deyilir. Şücaət, şücaət də deyilir. Qiraət, qiraət də deyilir. Baxın, qənaət. Bunların yazılışı ilə deyilişi fərqləmir. Baxın, bəraət sözündə, şücaət sözündə səs uzanması var. Amma sadəcə səs uzanması deyilişlə yazılışı fərqləndirmir. Səs uzanması. Sonra bir də qoşa saitli müxtəlif sinsli qoşa saitli sözlərin bəziləri isə iki dənə sözün birləşməsindən əmələ gəlir və həmən o sözlər deyən zaman birinci sait düşür. Məsələn, deyək ki, əmi sözü ilə oğul sözünü birləşdirəndə əmi sözü saitlə bitir, oğul sözü saitlə başlayır. Əmi oğlu sözünü deyəndə, tələffüz edəndə birinci i düşür, oluyor əmi oğlu. Əli ağa, əl ağa. Bacı oğlu, bacı oğlu. Əli açıq, əl açıq. İki dənə eyni sait, iki dənə eyni müxtəlif cinsli saitdən yanaşı gələn zaman mürəkkəb sözlərdən ibarətdir bu. Mürəkkəb sözlərdən söhbət gedir. Birincisi düşür, ikincisi uzun tələffüz olunmur. Baxın, sait. Əgər iki dənə eyni cinsli sait olsaydı, məsələn, s, a, a, t, biz bunun tələffüzündə birincini salırdıq, ikinci uzun tələffüz olunurdu. Olurdu belə s, a, t, qoşa nöqtə. Amma bu qayda ilə olanlarda, məsələn, biz deyək ki, əm, i, o, u, lu, əm, oğlu sözünü tələffüz edəndə, birincini salacaq, ikincini uzun tələffüz etməyəcək. Yəni, əm, o, u, lu, bu qaydada tələffüzünü verəcək. Sonra gəldik aşağıda. Bəzi sözlərdə O-nun, İ-nin və Ü saitlərinin tələffüz məqamları hansı hallarda necə tələffüz olunur? Hansı hallarda? Deməli, qaydıraq. O saiti biz bu qaydaya belə deyək. Sertifikasiya hazırlaşa müəllimlər o qədər önəm verməsin. Çünki o qədər bu qaydaya toxunmayacaqlar. Miqdam oğuna toxunma şansları olur. Amma ümumi qaydaya baxırıq. O saiti bəzi sözlərdə O ilə tələffüz olunur. Bəzi sözlərdə A ilə tələffüz olunur. Bəzilərində O ilə tələffüz olunur, bəzilərində A ilə tələffüz olunur. Bunu tapmaq üçün ən asan yolun, ən asan yolun deyirik. Hansı sözdə O, O olaraq qalacaq? Məsələn, hansı sözdə O, A olaraq deyiləcək? Baxın, əgər O saiti sözdə vurğunu qəbul edirsə, vurğunu qəbul edirsə, amma da səsi də bağladım da, bunu saxla da bir dəqiqə də. Açmır da, görsün açmır. Görsün dərs gidib, açın açın da. Əgər sözdə o saiti vurğunu qəbul etmirsə, o zaman ona tələffüzdə onu anla deyəcək. Məsələn, deyirik biz burada, baxın, model. M, O, D, E, L. Model. Vurğu düşür bura. O'nun üstünə vurğu düşmürsə, o zaman biz onu anan deyəcəyik. Olacaq M, A, D, E, L. Model. Amma O'nun üstünə vurğu düşürsə, biz o zaman onu elə O kimi də deyəcəyik. Məsələn, obraz. Obraz sözündə O'ya vurğu düşdüyünə görə, obraz sözünü biz abraz deyə bilmərik. Abraz. Çünki O'da vurğu var. Elə obraz sözünün deyilişi O olaraq qalacaq. Baxın, qayda budur. Bəzi sözlərimizdə O saiti A ilə deyilir. Bəzi sözlərimizdə O saiti elə O ilə deyilir. Hansı sözümüzdə O'nun üstünə vurğu düşmürsə? Düşürsə yoxa, düşmürsə. Baxın, komediya sözündə. Komediya. Baxın, komediya. Vurğu düşür E'nin üstünə. O'ya düşmədi ki. O anan deyildi. Baxın, komediya. Model. Model. Vurğu düşdü buraya. Model deyildi. Olimpiya. Baxın, olimpiya. Lim. İyə düşdü vurğu. O oldu A. Olimpiya. Monolog. Baxın, fikir verin. Monolog. Monolog. Düşdü üçüncü O'ya. Bak, fikir verin. Monolog sözündə üç tane O var. Monolog. Birinci O'ya da vurğu düşmədi. İkinci O'ya da vurğu düşmədi. O'ların ikisi de A oldu. Mana. Üçüncü O'ya vurğu düşdüsə, mana lock. Üçüncü O A'ya keçə bilmədi. O'nun qaydası belədir. O'nun üzərinə vurğu düşürsə, o A'ya keçə bilmir. Vurğu düşmürsə, A'ya keçir. Gəlir aşağıda, məsələn, baxırıq, deyək ki, sözlərə. Orden, O'nun üzərinə vurğu düşdü. O, elə O olaraq qaldı. Orden. O çək, O'ya vurğu düşdü. O olaraq qaldı tərəffüzdə. O braz, vurğu düşdüyünə görə tərəffüzdə elə O olaraq qaldı. Omonim, baxın, fikir verin.
Onun önünde iki tane O vardı. Birinciye vurgu düşmür. Çevrildi oldu A. Amonim. İkinciye vurgu düşür. Oldu vurgu düşdüyünə görə ikinci O dəyişilmədi. Onun qaydası belədir. O'da da, həmçinin İ'də, U'da da buna bənzər qaydalar vardır. Məsələn, bəzi sözlər Ü ilə yazılır. Məsələn, bunlar belə deyil, sırf əzbərləməyə ehtiyac yoxdur. Əsas qaydalarına bir dənə baxaq. Məsələn, büruzə, büruzə, füzuli, U ilə yazılır, U ilə da deyilir. Məsələn, mühüm, mühüm, müşkül, müşkül, Ü ilə U'lar bəzilərində oxşarır, bir-birinə oxşayır. Məsələn, komputer, komputer, paraşüt, paraşüt, fakültə, fakültə. Bunların sadəcə yazılış qaydalarıdır. Sadəcə təxmini belə oxusaq və seyirəyə, sırf əzbərləməyə ehtiyac yoxdur. Hə, gəldi MİQ sertifikasiya imtihanına. MİQ imtihanlarında, belə deyək, bunlardan ümumi formada suallar gəlmə ehtimalı var. Amma sertifikasiya imtihanlarına gələndə bunların çətin variantlarından sözlər düşməyəcək. Çətin form sözlərdən. Çünki sertifikasiyada o qədər həmişə çalışırlar ki, ümumi xalq dilinə yatımlı sözlərdən çox istifadə olunsun. Deməli, gəldi indi samitlərə. Baxın, bu qaydalarda eyni saitlərin növləri ilə bağlıdır. Qirayət, bərayət, şücaət sözlərində tələffüz zamanı y artırılmış. Səbəbi isə həmin sözlərin tələffüzündə belə deyək, fərqli məqamın olmamasıdır. A, ə, eyni qaydamıza. Baxın, burada qaydamıza aid olsa belə A, ə. Amma şücayət, qirayət, qənayət, riayət, məcmuə, sauna. Baxın, bu sözlər yazılışın deyilişində eyni cinsli və ya müxtəlif cinsli fərqlənməz. Sait qoşalığı olsa belə, onlarda heç bir dəyişiklik olmur. Gəlirik samitlərə. Saitlər ağız boşluğunda maniyəsiz tələffüz olunurdu. Samitlər isə maniyəli tələffüz olunur. Deməli, bildiriş gəldi deyirsən. Bir dəqiqə. Buyurun Sevinç müəllim, nəsə sualınız var deyəsən, bildiriş gəldi. Yəqin bəlkə də səhvən əldə edin Sevinç müəllim, sual verməcilərini qaldırmışdı bildirişdə. Ola bilsin, bəlkə də təsadüfən əldə edin Sevinç müəllim, yaxşı. Deməli, harada qalmışdıq? Samitlər. Samitlər deməli, ağız boşluğunda müxtəlif maniyə rast gəlir və bununla yolunda kar və cingilti olaraq əmələ gəlir. Kar və cingilti. Əgər həmin maniyənin tərkibində cingiltililik vardırsa, avazlıq vardırsa, cingiltili samitlər əmələ gəlir. Amma həmin maniyə sadəcə küydən ibarətdirsə, bu kar samitləri əmələ gətirir. Samitlər 25 ədəddir. Baxın, 23 dənə samitin işarəsi var. Samit işarəsi var. Çünki X üstü ştirixlə, bir də götürək bu da sövədə, X üstü ştirixlə K üstü ştirix olan samitin xüsusi işarəsi yoxdur. X-nin ümumiyyətlə işarəsi yoxdur. K-nın isə işarəsi Q, kələm sözündəyi Q hərfinin eynidir. Deməli, 25 dənə samit səs var. Samitlər deməli, iki yerə bölünür, kar və cingiltili. Hansı samitlərimizi tələffüz edən zaman sadəcə küy varlısa, səs telləri iştirak etmirsə, yəni səs telləri qeyri-fəal olursa, o zaman kar samitlər yaranır. Kar samitlər təkcə küydən əmələ gəlir. Dilimizdə 11 dənə kar samit var. Kar samitlərlə cingiltili samitlərin çoxu eynilik təşkil edir. Cingiltili samitlərdə səs telləri fəal iştirak edir. Kar samitlərdə səs telləri iştirak etmir. Cingiltilərdə həm küy olur, həm avaz olur. Kar samitlərdə yalnız və yalnız küy olur. Mən bildiriş gəldi yenə də. Kar samitlərdə yalnız və yalnız küy olur. Kar samitlərdə avaz iştirak eləmir. Səs telləri çox-çox zəif formada iştirak edir. Müəllim. Bəli. Müəllim, bir sual verin. Buyurun. Müəllim, bir sual verim sizə. Bu kar və cingiltlidə küy və bilmir. Onların ən asan variantı necə demək olar ki, məsələn, o uşaq düşünür ki, deyir, küy nədir, avaz nədir? Onu siz rahat yoluna deyərdiniz də zəhmət olmasa.
Bu formada diye bir tane qıbləyə tam bağlı ekran tam səliqəli görünsün. Q-nə avaz deyəndə hansı Q hava axınının daha kütləvi formada çıxmasıdır, basabas çıxmasıdır. Baxın, hansı samitlərimizi deyəndə, kar samitlərimizin söhbət gedir. Hava ağzımızdan daha çox çıxırsa, deməli o Q idi. Külək, külək. Belə yada saxlayaq. Q külək. Hansında hava axını ağzımızdan daha çox çıxırsa, məsələn, P-nı deyirik, P, Ç, T. Eyni anda bak P ilə B-nı deyəndə əlimizi ağzımıza aparsaq, baxın ikisini eyni anda desək, görərik ki, B-nı deyəndə ağzımızdan hava çox az çıxır, P-nı deyəndə hava çox çıxır. Hansında hava ağzımızdan çox çıxırsa, onlar karsa, yəni küylü samitlərdir, küləkli samitlərdir. P, Ç, samitlərin kar və zingilti qarşılığını yadda saxlamaq üçün 4 tane zingiltili samitimiz ki var. L'dır, M'dır, N'dır, R'dır. Bunu ezberleyeceğim ama bu elementer samitlerdir. Bunlara deyilir sonor samitler. 4 tane bu samiti yadda saxlayacağız. Bir tane de H samitini yadımızda saxlayacağız ki bunlar bu da kar samitdir. Buna deyilir boğaz samiti. Bir tane H'ını yadda saxlayırıq. Boğaz samiti. Bir de ki 4 tane L, M, N'lı samitini yadda saxlayırıq. Bunlar zingiltili samitdir. Bunları çıxmaq şərtiyle. Yerde kalan bütün samitleri. Baxın C, Ç. Qarşılığını tapırıq. Hansın deyəndə ağzımızdan hava çox çıxırsa, onlar kar samit sayılır. Kar yani sadece Q'dan ibaret olan samitler sayılır. Hansında hava az çıxırsa, onlar musiqili səslərdir. C, cingiltili samitlerdir. B, cingiltili samitlerdir. D, cingiltilidir. G, G, J, cingiltili samitlerdir. Ama J ile Ş'ını deyəndə, Ş'ını deyəndə ağzımızdan hava daha çox çıxır. Gəlirik. G'na K'nı deyəndə K'da ağzından hava çox çıxır, G'da az çıxır. Baxın biz bu qaydada onları əzbər yadda saxlaya bilərik. Sadəcə 4 tanəsini əzbərləyək. L, M, N, R, sonor samitlərdir. Ki sonor samit yəni kar qarışılığı iyi olmayan samitlərdir. Yalnız cingiltili. Bir də H samitinin cingiltili qarışılığı yoxdur. Yerdə qalan bütün samitlərin qarışılığı var. Dilimizdə 11 dənə kar samit var, 14 dənə cingiltili samit vardır. Sonra M ilə samitlər özləri yaranma yerinə görə, deyiliş yerinə görə iki yerə bölünür. Samitlər. Ağız samitləri və burun samitləri. Ümumiyyətlə səslər bu qədər bölünür. Dilimizdə olan 34 səsdən 32-si ağız səslərdir, ikisi burun səslərdir. İki dənəsi. M samiti ilə N samitinə burun samitləri deyilir. Çünki biz burnumuzu əgər tutsaq, bu samitlərin heç birini deyə bilmərik. Nə M-nı deyə bilmərik, nə N-nı deyə bilmərik. Eliminə 4 tane sonor samitlər sayılır. Yəni bu samitlərin kar qarşılığı yoxdur. Amma H samitinin cingiltili qarşılığı yoxdur. H samitinə boğaz samitidir. Xışdırış səsinə gələndə. Xışdırış səsi H-nın, H-nın belə deyək, qarşılığıdır. H-nın, X-nın oxşarıdır. Tam ortasıdır. Bu səsimiz deməli, bu səsimizin əlifbada xüsusi bir işarəsi yoxdur. Sonra gəlir K iştirak səsi. Baxın, bəzən sözlərdə, məsələn, biz kənd sözünün tələffüzün Q, Ə, N, T kimi yaza bilərik. Üstünə xətt qoymur. Amma biz əgər klub sözün yazırıqsa, klubun tələffüzün yazırıqsa, bu K iştirak işarəsində qoymaq lazımdır. Bak, K iştirak. K, L, U, B. Əgər klub. Əgər biz bu işarəni qoymasaq, baxın bu K-nın üzərindəki işarənin tələffüz zamanı, o zaman bizim bu sözümüzün tələffüzü klub kimi səslənəcək. K iştirak səsin tələffüz zamanı mütləq bu işarəsini qoymaq lazımdır üzərindəki işarəni. Deməli, gəlir indi aşağı. K hərfinin yazılış forması. Baxın, K hərfi sözdə həm Ç kimi tələffüz oluna bilər. Həm K kimi, həm X kimi, həm Y, həm də C kimi tələffüz oluna bilər. Sözün əvvəlində gələndə K elə K kimi deyilir. Məsələn, kələm sözün elə kələm yazırıq. K, Ə, L, Ə, M, kələm. Baxın, K hərfi K kimi yazıldı, K kimi də deyildi. Əgər sözün əvvəlində işlənirsə, baxın, bu yazıldığı kimi deyilir. Kələm, kamil, kitab, kənd, kədər. Əgər sözün ortasında işlənirsə, baxın söhbət ortadan gedir. Sözün ortasında işlənirsə, o qalın saitli hecalardadırsa, qalın saitli hecalardadırsa, K kimi tələffüz olunacaq. Qalın saitli, kapitan, komandir,
Kartof. Bakın KA kartof. Kalın sahipti ise. Commander kalın sahipti. Ama o ince sahipti hecalardadırsa kö kimi tələffüz olunacaq. Məsələn, bayaqdan kimi kələm sözündə kələm, kitab, kartof deyə bilmir. Çünki qalın hecadır. Ama kələm deyə bilmir. Çünki ince sahipti hecalardadır. K sahipti. Qalın sahipti hecalarda olanda əsasən qalın sahiptilərdə olanda k kimi tələffüz olunur. K kimi. İncə sahiptilərdə k kimi tələffüz olunur. Sonra sözün ortasında və sonunda k hərfi bəzi sözlərimizdə sözün ortasında k kimi tələffüz olunur. Bəzi sözlərimizdə g kimi. Məsələn, əgər sintaksis sözündən söhbət gedirsə, burada k elə k kimi də qalacaq. Sintaksis. Ama səkkiz sözündən söhbət gedirsə, burada k samiti tələffüzdə g-yə keçəcək. Səkkiz. Üstündə işarə qoymayaq, işarə olacaq. Sonra sözün sonuna gələndə, sözün sonunda k samiti bəzən xışdırıq kimi olur, bəzən y kimi olur. Həmçinin bəzən elə k olaraq da qalır. Baxın, əgər sözün sonunda k hərfi gəlirsə, ondan sonra samitlə gələn söz gəlsə, ya da heç nə gəlməsə. Məsələn, ləçək. K-dan sonra heç nə gəlməyib. Oldu xışdırıq, ləçək. Çörək, çörək. Bilik, bilik. Əgər o K-dan sonra samitlə başlayan söz gəlsə, ya da samitlə başlayan şəkilçi gəlsə, o zaman K yenə də xışdırıq kimi olacaq. Ləçək. Ama K-dan sonra saitlə başlayan söz gəlsə, ya da saitlə başlayan şəkilçi gəlsə, o zaman K Y-ya keçəcək. Baxın, Y. Ləçək, kəpənək, külək. Bu qaydada. K hərfi bir də ki, deməli, bəzi sözlərdə həm K-nən, həm K-nən yazılır. Artıq onları sözün oxuyan kimi təyin edə bilirik. Baxın, bir də bəzi sözlərimiz var. Onların sonunda, diqqətlə iki dənə söz yazacağım, diqqətlə fikir verir buna. Bir, külək sözün yazıram bura. Külək. Bir də yazıram, şərik. Hansı sözü deyəndə saitlə başlayan şəkilçi artıranda hansı sözü deyəndə y artıra biliriksə? Baxın k ü l ə y ə küləyə deyə bilirik. Amma ş ə r i y ə şəriyə deyə bilmirik. Yaxud i ş t i r a ç iştirak yazmışıq iştiraya deyə bilmirik. İ ş t i r a y a hansı sözü tələffüz ediyəndə Ç'ını y kimi deyə bilirsə, ç'ını y kimi deyə bilirsə, onu tələffüzü zamanı sait gələndə y yazacağıq. Samit gələndə, heç nə gəlməyəndə x üstə iştirak yazacağıq. Məsələn, külək sözün küləyə dediyimizə görə, samit də gələndə k ü l ə x. X iştirak yaza biləcəyik. Hansı sözü saitlə başlayan söz artıranda y deyə bilmiriksə, məsələn, iştirak sözünə iştiray deyə bilmirik. Ama külək sözünə külək deyə bilirik. O zaman onun tələffüzündə k olduğu kimi qalacaq. Elə olacaq i transkripsiyonu açaq. İ, ş, t, i, r, a, ç. Artıq iştirak sözü iştiray olmalı. Olduğu kimi qaldı iştirak sözü. Hansın deyəndə k-nı y kimi deyə bilirsə, samit də gələndə k-nı xışdırıq kimi deyə biləcək. Gəldi indi növbəti k-nın qaydasından. Eyni ç'da olan kimi fonetikada ən çox testlərdə ç'dan q'dan söhbət edir. Q'da da q hərfi q kimi tələffüz oluna bilir. K kimi tələffüz olunur. X kimi və G kimi. Ç'da olan kimi əvvəlcə əvvələ baxır. Əvvəldə olduğu q ilə q kimi qalır. Məsələn deyirik ki qapı. Qapı yazılır. Elə qapı da tələffüzdə deyilir. Q olduğu kimi qalır. Sözün ortasında deyiləndə q qoşa samit sözü olanda tək samitdən ibarət isə q olduğu kimi qalır. Adətən tək samitdən. Amma söhbət qoşa samitlərdən isə və yaxud iki dənə samit yanaşı işlənirsə q adətən q k kimi tələffüz olunur. Hansı məqamlarda? Baxın. Burada iki dənə söz yazdım bura. Bir nöqsan sözü yazılıb. Nöqsan. Bir de miqyas sözü. Əgər sözün ortasında q yanaşı, q gəlibsə, tək olarsa, q-nın sağında da, solunda da samit olarsa. Baxın, deyirik tutaq ki, mega, m, e, q, a, mega.
G'nin sağında da samit var, sonunda da samit var. Bu zaman G tələffüzdə olduğu kimi qalır. Elə M, E, G, A, mega kimi də tələffüz olunur. Amma G'nin əgər sonunda kar samit vardırsa, kar samit, o zaman G tələffüzdə K olacaq. Nöqsan, nöqsan. Təksir, təksir. Amma G'nin sağ tərəfində cingiltəli samit vardırsa, G o zaman olduğu kimi qalacaq. Heç bir dəyişiklik olmadı. Məsələn, miqyas G'dan sonra Y. Cingiltəli samit gəldiyinə görə tərəfimizdə elə miqyas olduğu kimi qalır. Daha miqyas deyə bilmirik. İstiqlal. İstiqlal olduğu kimi qalır. İstiqbal olduğu kimi qalır. Baxın, G'da deməli ortada gələndə 3 hal var. Əgər hər iki tərəfində sait olarsa, o zaman G olduğu kimi qalır. Özündən sonra cingiltəli samit gələrsə, G olduğu kimi qalır. Amma özündən sonra kar samit gələrsə, G o zaman K olacaq. Bu belə. Bura qədər tam aydın olmayan məqam qaldı mı? K ilə G ilə bağlı. Ən xüsus. Aha, yəqin ki, hər şey aydındır. Hə, deməli. Deməli, hazır. Hə, əlində səs tam aydın gəlirmi? Bəli, müəllim, gəlir. Hə, deməli, keçirik indi Q-nın sonda işlənmə məqamını. Baxın, Q-nın Q-nı həmişə belə deyək də, qarşılıqlı öyrənmək daha yaxşıdır ki, yaddan çıxmır. Bir dənə qoy ekransı edək. Baxın, necə Q-da hansı sözü tələffüz edəndə Q-nı biz Y kimi deyə biliriksə, sayt artıranda. Baxın, iki dənə söz yazıram buraya. Birini Q-çın yazacağım. Q, birində Q-çın yazacağım. Hansı sözü deyəndə, məsələn, Q, Ü, L, Ə, Q. Küləş sözünü mən küləyə deyə bilirəm. Q, Ü, L, Ə, Y, Ə, küləyə. Küləyə Y kimi deyə bilirəmsə, tələffüzdə küləş sözü Q, Ü, L, Ə, X. Xişdirik. Hansı sözü tələffüz edəndə Q-nı Y kimi deyə bilmirəmsə, məsələn, deyirəm ki, İ, Ş, T, İ, R, A, Ç. İştirak, iştiraka olacaq. İştiraya olmur axı. İştirak, tələffüz zamanı Q-nı Y kimi deyə bilmirəmsə, o zaman ona samitdə qoşsaq. İştirak elə İ, Ş, T, İ, R, A, Ç olaraq qalacaq. Eynisi Q-da da var. Əgər Q-ya hansı sözü tələffüz edəndə Q-nı sait artırında G kimi deyə bilirəmsə, tələffüzdə deyilə G, X kimi olacaq. Məsələn, yazıram bura uşaq. Mən uşaq sözünə uşağa deyə bilərəmmi? Uşağa. Baxın, uşağa deyə bilirəmsə, tələffüz zamanı uşaq, uşağa, uşağa, qonaq, qonağa, maraq, marağa, Q-nı G kimi deyə bilirəmsə, baxın, Q-nı G kimi, bu Q-nı G kimi deyə bilirəmsə, samit də gələndə X kimi deyəcəm. Baxın, U, Ş, A, Q, uşaq, uşağa deyə bilirəm. U, Ş, A, X, A. Deməli, bunda sait gələndə, sait gəlsə, Q, uşaq olacaq, U, Ş, A, X. Samit gələndə U, Ş, A, X olacaq. Heç nə gəlməsə yenə uşaq olacaq. Amma hansında ki, mən Q-nı sait artıranda X kimi yox, elə Q kimi deyirəm. Məsələn, D, İ, A, L, O, Q. Dialog sözü mən dialoga deyəmirəm. Dialoga deyirəm, dialoga. Onlar dialoga gedirlər. Hansında Q-nı Q kimi deyirəm, X deyə bilmirəmsə. Ona saitlə başlayan söz gələndə elə dialog olduğu kimi qalacaq. D, İ, A, L, O, Q. Saitlə başlayan dialog. Samit gələndə D, İ, A, L, O, Q. K iştirik olacaq. Baxın, Q-da iki məqam var. Ya o sait olanda X olur, samit olanda X olur. Ya da sait olanda Q olduğu kimi qalır. Samit olanda Q, Q. K iştirikə keçir. Bu iki qaydamız. Deməli,
Bu iki kaydamızı belə deyirik. Qarışdırmasaq bundan bizim tapşırığımızda heç bir səhvimiz olmayacaq. Milli alınma anlayışına toxunmuruq. Milli alınma anlayışı qəbulda nə mülki, nə sertifikasiya düşməyəcək. Biz, yəni, çünki orada deyil, alınma sözlərdə q, q ilə deyilir, milli sözlərimizdə x ilə deyilir, onunla bizim işimiz olmasın. Biz əsas toxunaq q-nın, belə deyək, hansı sözlərdə q, q-na olur, hansında q, q olaraq qalır, ona toxunaq. Əgər q-nı biz x kimi deyə biliriksə, samit artıranda x kimi deyəcək. Amma sait artıranda q-nı x kimi deyə bilmiriksə, yəni q olaraq qalırsa, samit artıranda q, q olacaq. Qarışdırıq. Keçdik. Qoşa samiti sözlər. Bəzi sözlərimiz var ki, onların əvvəlində, ortasında, sonunda qoşa samit yanaşı gəlir. Əvvəlində qoşa samitlər yalnız belə deyilir, bir dənə sözümüz var lüğətdə, senari sözündə. Senari sözündə iki dənə s yanaşı gəlir. S, s, e, n, a, r, e, senari. Son dəyişikliklərdə artıq bu son orfoqrafik yeniləmələrdə bu iki dənə s-nın birin azaltmaq hədəfindədirlər. Senari yazmaq istəyirlər. Amma hələ ki, bu qayda tam belə deyildi, təsdiq etmək, müzakirədədir. Keçirik qoşa samitli sözlər. Qoşa samitli sözlər sözün əsasının ortasında və sonunda gəlir. Əvvəllərində demək olar ki, yoxdur. Yəni, yox səviyyəsindədir. Qoşa samitli sözlər iki yerə ayrılır. Eyni cinsli qoşa samitli sözlər, eyni cinsli saytlərdə olduğu kimi. İki dənə eyni qoşa samitli sözlər. Baxın, bunlar q, q, ç, ç, t, t, p, p, y, y olur. Baxın, q, q-larda iki dənə sözün ortasında əgər q yanaşı gəlirsə, deyəndə onun birincisi q, q eşsidir. Q eşdirir. Rəqqas, rəqqas. Saqqız, saqqız. Diqqət, diqqət. İki dənə qoşa q, q yanaşı gəlirsə. Əgər sözün ortasında iki dənə q, q yanaşı gəlirsə, Qıqılarda baxın birincisi qıya keçdi. Qıqılarda ikincisi cıya keçəcək. Baxın, qıqılarda iki dənə cingiltili samit idi. Birincisi kar oldu. Qıqılarda iki dənə kar samit idi. İkincisi cingiltili oldu. Səç, kiz, səç, giz. Mütək, kə, mütək, gə. Bu qaydada. Tı-tı yazılanda. Yenə də ikincisi öz cingiltili qarşılığına tı, dı keçəcək. Hət, ta, hət, da. Əlbəttə, əlbəttə. Gəldi y, p, p, n, y, y, y. P, p-larda da eyni olduğu kimi. Baxın, q, q-larda, t, t-larda, p, p-larda birinci olduğu kimi qalır. İkincilər dəyişir. Amma q, q-larda ikinci qalır, birinci dəyişir. Gəldi y, y-lara. Bəzi sözlərimizdə qoşa y-lardan ikisi də tərəfimizdə deyilir. Bəzi sözlərimizdə qoşa y-lardan biri deyilir, biri deyilmir. Baxın, hansı sözlərimizdə qoşa y-lar, iyyat, iyyətin, iyyənin tərkibindədirsə, yəni qoşa y-dan qabağa mənalı bir şey vardısa, o zaman tələffüzdə qoşa y-ların biri düşəcək. Məsələn, cəfəngiyyat, iyyatdan qabaq, qoşa y-lardan qabaq cəfəng sözü var. Cəfəng, nağıl. Cəfəngiyyat sözü deməli, y-lardan biri düşəcək. Niyə? Çünki əvvəldə cəfəng sözü mənalı bir şey var. Kəşfiyyat. İlərdən, yılardan qabaq kəşf sözü var. Yılın biri düşəcək. Maliyyə. İlərdən qabaq mal sözü var. Mal maliyyə olur da, mal yığılır, maliyyə olur. Mənəviyyat. Yılardan qabaq mənəvi sözü var. Mənəviyyat. Yılın biri düşəcək. Amma hansı ki sözlərdə qoşa yılardan qabaq mənalı bir şey yoxdur. Məsələn, deyirik niyyət. Qoşa yılardan qabaq ni. Ni-ni mənası yoxdur. Səyyah. Qoşa yılardan qabaq sən. Sənin mənası yoxdur. Hansılarda qoşa y-lardan qabaq mənalı bir şey yoxdursa, o zaman həmin y-ların ikisi də tərəffüzdə deyiləcək. Niyyət, elə niyyət yazılacaq, niyyət də deyiləcək. Sözün kökündə qoşa b-b işlənərsə, c-c, d-d, f-f, l, m, n, r, v, s, ş, baxın, bunları işlənərsə, sözün yazılışı ilə tərəffüzündə fərq olmayacaq. Y-y-larda gəldi, y-y bayaq kimi. Baxın, y-y-larda Əgər şəkilcinin tərkibində olsa dəyişiklik olur, y-nı biri düşür. Amma kökdə olarsa, mənalı bir şey olmasa, o zaman y-nı ikisi də qalır. B-b-lara, Abbas, Abbas deyilir, Abbas da yazılır. C-c-larda, münəccim deyilir, münəccim də yazılır. D-d-larda, addım deyilir, addım da yazılır. F-f-larda, xiffət deyilir, xiffət də yazılır. L-l-larda, 50 deyilir, 50 yazılır. M-m-larda, Qrammatik deyilir, qrammatiki də saxlayaq. Amma deyilir, amma da yazılır.
Grammatik istisnadır. Yaxşı yadıma düşdü mənim. Bak, qr-a-m-m-a-t-i ki. İstisna sözdür ki, grammatik iki dənə m ilə yazılı, bir dənə m ilə. Qr-a-m-a-t-i ki. İki dənə y ilə yazılır, bir dənə y ilə deyilir. Bir dənə istisna sözümüzdür bu. Sonra gəlir aşağı. Çı-çıla yazılır da. Baxın, çı-çına yazılan sözlərin bəzilərində bu çılar çı-çıdır, bəzilərində k-dır. Yəni, əgər bu söz çı-çıdırsa, səç-çiz, çı-çıdırsa, o zaman bunlar deyəndə ikincisi c olacaq. Səç-çiz. Amma k-dan söhbət gedirsə, k-dan söhbət gedirsə, o zaman bunların biri düşəcək, biri qalacaq. Necə? Akkordeon. Baxın, burada bu akkordeon deyil. Ha? Bunlar k-dır. Akkordeon. K-nın biri düşdü. Akkordeon. Boşa k-nın biri düşdü. Əgər çı-çıdırsa, biri düşməyəcək. Çı-çıdırsa, birinci olduğu kimi qalacaq. İkincisi, dəyişəcək öz cingiltili qarşılığını. Amma k-k-dırsa, biri düşəcək. O, burası deyil, k olduğu kimi qalacaq. Sonra, vəziyyə, səhiyyə, səziyyə. Baxın, bu sözlər ki, bunlar, belə deyil də, tərəffüz zamanı bəzi sözlər var. Hamısına aid deyil, ha? bəzi. Çox cüzi sözlərdir belə. Yıxsır lüğətimizdə, məsələn, deyək ki, bir 50 dənə, 100 dənə belə anca olar. Bunlarda yığlardan qabaq. Baxın, məsələn, qaydaya görə yığlardan qabaq mənalı bir şey yoxdursa, yığının biri tərəffüz, daha doğrusu, yığının ikisi də qalmalıdır. Amma vəziyyət sözündə bu yığlardan qabaq vəz sözü var, bunun mənası yoxdur. Səhiyyə sözündə yığlardan qabaq sə sözü var, mənası yoxdur. Səziyyədə səz sözü var, mənası yoxdur. Mənası olmasa belə bəzi sözlərimiz ki var, vəziyyə, səhiyyə, səziyyə, heysiyyət. Bunlarda qoşa yığlardan biri düşür. Amma nə miqə, nə sertifikasiya, baxın, bu istisnalardan sual düşmür, demək olar ki. Yəni, miq, sertifikasiya konkret qayda üzərindədir. Qayda budursa, belə olacaq. İstisnaların oraya çox dərinə getmirik. Gəldi eyni cinsli, qoşa samitli, tək hecalı sözlər. Baxın, bəzi sözlərimiz var ki, onların sonunda iki dənə eyni samit təkrar olur. Məsələn, iki dənə qoşa q, iki dənə qoşa r, iki dənə qoşa t, f, h. Fərq eləmir. Eyni samit. İki dənə eyni samit yanaşı işlənirsə, burada iki dənə hal olacaq. Birincisi, iki dənəsini yadda saxlayaq. İki dənəsini yadda saxlayaq. Birin onun hissi. Hütüdə küldü. Bu ikidən yada sağlayaq. Bunlardan başqa nə qədər eyni cinsli tək hecalı qoşa samitli söz var. Məsələn, haq, sir, xəd, fən, həl və s. Hamısında qayda belədir. Əgər özündən sonra saitlə başlayan şəkilçi gəlsə, o zaman bu qoşalıların, qoşadığıların, qoşatığıların, fıların hamısı yazılacaq. Baxın, fənə, fənnə, sirrə, haqqa, xəttə, həllə, həddə, həzzə, hamısı yazılacaq. Əgər özündən sonra samit gələrsə, o zaman bu qoşaların biri düşəcək. Məsələn, sirlər. Daha mən sirlər sözünü, baxın, s, i, r, r, l, ər, sirlər sözünü belə yazsam səhvdir. Necə olacaq bu? S, i, r, l, ər. Qoşa samitlərdən biri düşəcək. Nə zaman düşəcək? Əgər özündən sonra samit gələrsə. Sait gələrsə hər ikisi qalacaq. Keçdi ikincisiyə. Əgər bunlar mürəkkəb sözün tərkib hissələrində olarsa, sözün birinci hissəsində işlənərsə, haq, nahaq. Baxın, haq əvvəldə işləndi. His, həyəsan, əvvəldə işləndi. Həddi, biluq, əvvəldə işləndi. Əvvəldə işlənərsə, o zaman bunların hər iki samiti olduğu kimi qalır. Amma sonda işlənərsə, mürəkkəb sözlərdə, məsələn, rəsim xət, hüsün xət, o zaman bunların samitlərinin biri düşür. Hisslə kül sözünü ayırmışdıq. Bayaq nəyə görə? Əgər hisslə kül sözlərində, belə deyək, sait də gəlsə, samit də gəlsə, ikisi də qala bilər, biri də düşə bilər. O, baxır kontekstdə. Çünki hiss sözündə s-nın birini salsa, sözün başqa mənası yaranacaq. Məsələn, biri var, biz deyirik ki, duyğu mənasında. O, çox hisssiz adamdır.
Bayaq, deyək ki, onda məsələn, deyək ki, dostluq hissi çox güclüdür. Baxın, duyğu mənasındadırsa, özündən sonra sait de gelse, samit de gelse, o iki dənəsi ikisi de qalacaq. Hisslər, o iki dənəsi ikisi de qaldı. Əgər tüstü, duman mənasındadırsa, o zaman bu sığırlardan biri sait de gelse, samit de gelse, bu sığırlardan biri düşəcək. İkinci, kül sözü. Əgər kül sözü toplu mənasındadırsa, külli ixtiyar, külli cəmaat, iki dənəli, çoxluq mənasındadırsa, bütövlük mənasındadırsa, o zaman bu illiklardan hər ikisi qalacaq. Fərqi yoxdur. Sait de gəlir, samit deyə bilər. Məsələn, küldən də olsa, külli, külli kainat, külli də olsa, yenə illiklərin ikisi qalır. Amma əgər bu kül kösöy mənasında, deyək ki, toz mənasındadırsa, ocağın kösöyü, ocağın külü mənasındadır, o zaman bu təkliyinə yazılacaq. Təkliyinə yazılacaq, təkliyinə də deyiləcək. Keçdi, müxtəlif, cinsli, qoşa samidi sözlərə. Baxın, bəzi sözlərimiz var ki, var. Bu qaydalar ki, var. Baxın, bu qaydaların hamısı, xüsusən də baxın, bu 10 dənənin hamısını əzbərləməyə ehtiyac yoxdur. Sadəcə oxuyaq. Belə deyək. Oxuyaq mənasını tam dərk eləməyə çalışaq. Sözün ortasında əgər iki dənə kar samit gələrsə, iki dənə kar. Yəni, qaydanı belə bilməsək, biz həmən sözü şifahi deyib təyin edə bilərik ki, cavab nədir? Məcbur deyib biz o qaydanı bilək. Şifahi deyirik, hansı bizə rahat gəlirsə, deməli düzgün odur. İki dənə əgər kar samit işlənərsə sözdə, iki dənə kar samit. O zaman həmin samitlərdən ikincisi cingiltili olacaq. Baxın, asfalt, asfalt, taxta, xıtı, iki dənə kar samitdir. İkincisi cingilti olacaq, taxta. Sürüşkən, sürüşkən. Sonra sözün ortasında əgər n samiti b-nan, m-dan qabağı işlənirsə, o zaman n, m kimi olacaq. Məsələn, n, b. Dinməz. N, m-dan qabağı işlənir. Olacaq dinməz. Günbəz. N, b-dan qabağı işlənir. Olacaq günbəz. Son beşik. N, b-dan qabağı işlənir. Olacaq son beşik. Bəzi sözlər ki var, onlarda bu qaydaya oxşasa da bu kökləri n ilə deyil. Məsələn, kömbə sözü kömbə ilə yazılır, kömbə ilə də deyilir. Hambal, hamballa yazılır, hamballa da deyilir. M ilə deyilir. Lampa, m ilə yazılır, m ilə deyilir. Bəzi sözlərimiz ki var, onlarda n ilə yazılır, m ilə belə deyilir. Deyilmə halları olmur. Amma bayaq da qeyd dediyim ki, MIG-in əsas qaydası budur ki, standart qayda ilə salsın. İstisnalara çox toxunmurlar. MIG-də bəzən geniş istisnalara toxunurlar, sertifikasiya ümumiyyətlə istisnalara yaxın getmir. Və çox dərinə getmirlər istisnalardan. Deməli, bəzi sözlərimiz ki var, baxın üçün də, onların tərkibində HT, hərfi birləşməsi sözlər gələndə, onlar tərəfi zamanı dəyişir. Bunlara çox, bunlar az nadir hallarda rast gəlinən qaydalardır. Möhtərəm, möhtərəm, möhtəşəm, möhtəşəm. Yəni, qaydanı belə bilməsi, o sözü şifahi deyəndə onu biz təyin edə bilirik. Sözdə, bəzi sözlərdə V hərfi F kimi tələffüz olunur. Avtomat, avtomat, avtobus, avtobus. Sonra, bunlara bizim hamısına çox geniş toxunmayacağıq. Bəzi sözlərimizdə Ç samiti J kimi, Ş kimi tələffüz olunur. Bəzilərində J kimi tələffüz olunur. Məsələn, D-lı, T-zı, S-sınan samitindən qabəl olanda Ç-Ş kimi olur. Məsələn, qaçdı, qaçdı, açdı, açdı, saçlı, saçdı bu formada. Gəldi əsas qaydamıza. Əsas ikinci qaydamıza. B ən çox testlərdə düşən B, D, G, C qaydası. Hansı sözümüzdən, baxın, söhbət gedir nədən? Çox hecalı sözlərdən. Tək hecalılarla bizim o qədər işimiz olmayacaq. Söhbət gedir çox hecalı sözlərimizdən. Hansı sözdə ki, sözün, çox hecalı sözün sonu B ilə, C ilə, D ilə, G ilə qurtarırsa, onlardan sonra saitlə başlayan söz gəlsə, baxın saitlə başlayan söz gəlsə ya da saitlə başlayan şəkilçi gəlsə, baxın söz və ya şəkilçi saitlə başlayan. O zaman bu elə bu olduğu kimi qalacaq, c olduğu kimi qalacaq, c olduğu kimi qalacaq, həmçinin c olduğu kimi qalacaq. Məsələn biz k, i, t, a bu kitab yazacağıq. Q, I, T, A, B deyəcək. Nə zaman? Əgər cümləni belə versələr.
Kitap oxumaq. Sorsalar ki, kitab oxumaq hərfi birləşməsində, sözləşməsində kitab sözü nə tərə deyilir? Kitab yazılı, kitabda deyilir. Amma b, b-dan, c-dan, d-dan, g-dan sonra samit gələrsə, baxın, samit və deyək ki, heç nə gəlməsə, heç nə gəlməsə, o zaman b, p kimi deyilir, c, c kimi deyilir, d, t kimi deyilir, g isə k kimi deyilir. Məsələn, deyirəm ki, kitab vərəqi, k, i, t, a, bu kitab vərəqi. Soruşuram burada kitab sözü necə deyiləcək? Sonda samitlə başlayan söz gəldiyinə görə kitab olacaq belə. K, i, t, a, p. Bu qaydada. Özündən sonra samitlə başlayan söz gələrsə, b, p, yəkisi. Saitlə başlayan söz gələrsə, b olduğu kimi qalır. C. Desəm, məsələn, nümunə üçün yamac, yamaclar. C-dan sonra L, samit gəlir. O zaman olacaq belə. Y, A, M, A, C. Yamaçılar. C, C yeşikdi. Amma yazsam ki, buraya belə. Y, A, M, A, C, I, N. Sait gəldiyinə görə olacaq elə belə. Y, A, M, A, C, I, N. Sait gələndə dəyişmir. B da dəyişmir, D da dəyişmir, C da, G da. Məsələn, deyirəm ki, misal. Qanad. Qanadlar. D-dan sonra samit gəlincə olacaq belə. Q, A, N, at, qanadlar. Samit gəldiyinə görə. Amma desəm ki, məsələn, burada qanad. Qanad. Məsələn, olsun əti. Qanad əti. Bu zaman D-dan sonra samit gəldiyinə görə olacaq elə. Q, A, N, at, D. Baxın bu qədər. Samit gələndə B da dəyişmir, C da, D da, G da. Samit gələndə hər ikisi dəyişir. Bu qaydadan testdə çoxlu belə deyilə, suallar düşür və ən önəmlilərindən biri. Bu 99% çox hecalı sözlərə aiddir. Çox hecalı sözlərə. Məsələn, tək hecalı sözlərdən bizə versələr qab sözü. Qab sözündən sonra sait də gəlsə biz bu qabı qab kimi deyəcəyik. Samit də gəlsə, biz bunu qap kimi deyəcəyik. Və yaxud desək, məsələn, c, güc sözü. Güc sözünün, sait də gəlsə, biz bu gücü güc kimi deyəcəyik. Samit də gəlsə, güc kimi. D, yad sözü. Sait də gəlsə, biz bu yadı, y, a, d, yad kimi deyəcəyik. Samit də gəlsə, yad kimi deyəcəyik. Həmçinin, g sözü. Deyək ki, əng. Və yaxud deyəcəyik, cəng. Cəng sözü. Sait deyəsə biz bu cəngi cəng kimi deyəcəyik. Samit deyəsə biz bu cəngi cəng kimi deyəcəyik. Bəzi sözlərimiz var. Bəzi sözlərimiz var. İstisna halılardır. İstisna. Məsələn, gənc. Gənci biz deyəndə g, ə, n, c. Gənc kimi deyə bilərik. O da ki, çox olmur. İndi 3 dənə, 5 dənə belə sözlərimiz var. Amma standart qayda olaraq tək hecalı sözlərdə b, d, g, c tələffüz zamanı dəyişmir. Standart qaydamız budur. Tələffüz zamanı dəyişmir. Dəyişənlər çox hecalı sözlərə aiddir. Gəldi hecaya. Baxın, hecalardan nəyədəsə diqqət edir. Heca sözün asanlıqla bölünə bilən hissəsinə deyilir. Asanlıqla bölünə bilən hissəsinə. Keçdik indi nəyə? Əgər sertifikasiya imtihanına hazırlaşırıqsa, bizdən açıq heca, açıq heca, qapalı heca, qapalı heca, örtülü heca, örtülü heca, örtüsüz heca və saf heca soruşulmayacaq. Baxın, bunlar soruşulmayacaq. Əgər MİQ imtihanına hazırlaşırsa, MİQ imtihanında bunlarla bağlı sualın gəlmə ehtimalı var. Baxın, əgər bir hecanın, elə çətin məqamlar deyil əslində, əgər bir hecanın nə əvvəlində, nə axırında samit yoxdursa. Yəni, bir heca bir dənə samit saitdən ibarətdirsə. Bir dənə saitdən. O hecalara deyilir saf heca. Məsələn, ürək sözündə ü saf hecadır. Saf hecadır. Şua sözündə a saf hecadır.
Əgər saitlə heca bitirsə, məsələn, bak, ki ta, burada sözdə ki hecası saf bir dəqiqə öbürəngi düzəldim. Daha yaxşı görünsün. Hə, kitab sözündəki bu ki deməli olur qapalı. Qapalı heca. Nə zaman? Saitlə bitəndə açıq, samitlə bitəndə qapalı. Bu açıq qapalı bu hecanın sonuna aiddir. Bir de var əvvəlinə aid. Əgər heca samitlə başlayırsa örtülü sayılır. Saitlə başlayırsa örtüsüz sayılır. Bunlara biz çox toxunmuruq. Bir imtahanda nadir hallarda rast gəlinir. Sertifikasiya imtahanda buna ümumiyyətlə toxunmurlar. Biz gəlirik əsas məqamlara. Hecaların arasında olan söz ki var. Onlar defisdir. Tire deyil. Defis, defis. Əgər bizdən soruşsalar nümunə için səhər axşam sözün səhər axşam. Bu arada olan bir dənə arasını yazıyorum. Yazıram ki ki bir ki tab ha na. Bakın bu sözlerimiz ki var ki tab ha na. Bakın bunun arasında olan sözler, hepsini bak burada sözler ki var. Bunlar demeli sayılır defis. Tire ise ayrı bir şeydir. Tire bunlar adlanmıyor. Tire başka bir şeydir. Bakın bunlar defis sayılır. Kısa hatta. Keşke indir. Bir sözde neçe dene sait vardırsa o kadar heca var. Yani hecaları formalaştıran en esas saitlerdi. Mesela sait. Bir sözde yazıram buraya. A, i, l, e. Sonra yazıram. E, l, i. Bir yazıram. İ. Her üçünde bir tane samit var. Bir tane samit, bir tane samit. Ama birincide üç tane heca var. Üç heca. İkincide iki tane heca var. Üçüncüde bir hece var. Bakırıq. Birincide 3 tane sait var, 3 tane hece var. İkincide 2 tane sait var, 2 hece var. Üçüncüde bir tane sait var, bir tane hece var. Demek ki sözde neçe tane sait vardırsa o kadar da heca vardır. Sözün sətirdən sətirə geçirilməsi. Demek ki sözün sətirdən sətirə. Sözü sətirdən sətirə geçirilməsi. Hecalara bölüb geçirik. Və en önemli bir iki qaydalar var. Onlara toxunacağız. Hamısına yox. Birincisi, sətirdən sətirə keçiriləndə də baxın, bu arada olan işarənin adı defisdir. Tire anlayışı deyil, defisdir. Bəzi sözlərimiz ki var, onlar saitlə bitirlər. Onlara saitlə başlayan şəkil çağırtıranda bitişdirici qoşqu samitlərindən istifadə olunur. Məsələn, biz yazırıq tutaq ki, nümunə üçün Əli. Buna bir dənə də saitlə başlayan şəkil çağırtırır, Ə artırır. O Əliyə. Baxın, y bitişdirici samitini götürdük. O, a. Ona, n-nı götürdük. Yaxud yazırıq buraya, tutaq ki, su, u, suyu, y-nı götürdük. S-nı, qayda, qayda, ı, qayda, ı, qaydası, qaydanı. Baxın, bitişdirici samitlər saitlə bitən hecalara saitlə başlayan şəkildə artırıldığı da olur. Gəldi ikincisinə. Deməli, sözü sətirdən sətirə keçirən zaman hecanın sonunda bir sait saxlayıb, sətirin sonunda bir sait saxlayıb yeni sətrimizə bir sait keçə bilmərik. Baxın. Deməli, İ, deməli, baxırıq bura nəyə? Alim sözünə. Alim. Əgər sözün sonunda bir dənə A saxlayırıqsa, sətrimizin əvvəlinə limi keçiriksə, bu artıq qaydamız səhvdir. Sözün sonunda bir dənə hecada bir dənə sait saxlaya bilmərik. Sətrin əvvəlinə bir dənə sait keçirə bilmərik. Yaxud təbii sözündə T, Ə, B, İ-ni yazıb, bir dənə iyini mən buraya keçə bilmərəm. Sözün deməli sətrin sonunda bir dənə sait saxlaya bilmərəm. Nə də bir dənə saiti sətrin əvvəlinə keçə bilmərəm. Bu bir. İkinci. Deməli
Sözü bir də ki, sətirdən sətir keçən zaman ən önəmli çaşdırıcı məqam nədir? Sözün tərkibi hissələrin ayrı-ayrılıqda hecalara bölmək lazımdır. Məsələn, ən sadə formada, nümunə üçün, yarımada sözün bölürük, bay, y, a, r, ı, m, a, d, a, yarımada sözün hecalara bölürük. Əslində bu belə rahat bölünür. Ya, r, ma, da. Belə daha rahat bölünür. Amma mürəkkəb söz olduğuna görə bunun tərkibi hissələrin ayrı-ayrılıqda hecalara bölmək lazımdır. Necə? Ya, rım, a, da. Yarımı ayrıca hecaya bölürük, adanı ayrıca və sətirdən sətirə keçən zaman da bu qaydaya xüsusi diqqət edir. Əgər biz burada yarımı yazıb, baxın biz bura yanı yazıb, rım adanı keçə bilərik. Yarımı yazıb, adanı keçə bilərik. Yarım anı yazıb, danı keçə bilmərik. Çünki bu yarım A ayrı bir ayrı bir isim. Daha doğrusu yarım A'nı yazıb danı keçə bilərik. Çünki burada sətrin sonunda bir dənə sait qalır. Amma yarını yazıb madanı buraya keçə bilmərik. Çünki M A'danın hecasında deyil, yarının hecasındadır. Bu formada mürəkkəb sözdür. Mütləq, mütləq tərkib hissələrin ayrı-ayrılıqda. Yaxud yazırım belə. Q, U, buradan yazıb rahat görünsün deyə. Q, uş, ü, z, ü, m, ü. Quş üzümü sözünü hecalara ayırırıq. Yazırıq. Ən asan forması. Ən asan formasını. Qoyrəngli bir dənəsiyə keçək. Ən asan forması. Məsələn, deyirəm beləsinə. Qu, şü, zü, mü. Qu, şü, zü, mü. Bölünməm rahatdır, amma səhvdir. Niyə səhvdir? Çünki burada bir quş sözü var, bir də üzüm sözü var. Quşu ayrıca, heç yalır, üzümü ayrıca. Ayrıma niyəsində belə? Quş, ü, zü, mü. Mürəkkəb sözü həmişə ayrı-ayrılıqda hecalara bölmək lazımdır. Gəldi ikincisinə. Əgər, baxın, bunların hamısına çox ciddi toxunmuruq. Bir dənə sait olanda neyini, iki dənə sait, bunların hamısına ciddi toxunmuruq. Ciddi toxunmağa ehtiyac yox. Biz gəlirik nəyə? Mürəkkəb sözdən söhbət gedirsə, mürəkkəb sözün qısaltmalarından söhbət gedirsə, qısaltmaları sətirdən sətirə keçmək olmaz. Məsələn, yazmaq istəyirəm Azərbaycan Dövlət Neft və Sənaye Universiteti. ADNSU. ADNSU qısaltması ki var, onu sətirdən sətirə keçirə bilmərəm. Əgər yerim çatırsa, hamısını sətirin sonunda yazmalıyam. Yox, yerim çatmırsa, hamısını yeni sətirə keçirməliyəm. Və yaxud Azərbaycan Dövlət Pedagoji Universiteti A, D, P, U. Əgər yerim çatırsa A, D, P, U-nun hamısını deyək ki, sətirimin sonunda saxlamalıyam. Baxın, yerim çatırsa A, buradan yazıram. A, D, P, U. Yazıram o da buradan. A, A, D, P, U. Amma A-nı, D-nı yazdım. Yerim çatmadı. P-nı, U-nı bura keçdim. Bu artıq tapşırım olacaq səhv. Mürəkkəb adları tərkib hissələrinə bölmək olmaz və sətirdən sətirə keçirmək olmaz. Sonra rəqəmlərin yanında olan qısaltmalar var. Rəqəmləri bildirən qısaltmalar var. Məsələn, deyək ki, hektar, kilometr, metr, santimetr, kiloqram, qram, faiz, su. Bunlar sətirdən sətirə keçirilmir. Necə? Yerim çatırsa, mən deyək ki, sətirimin sonunda 25-i santimetri diri yazım. Çatmırsa 25 santimetri diri bura keçirdim. Artıq 25-i orada yazdım. Santimetri bura keçirsəm bu tapşırıq olacaq səhv. Növbəti, durğu işarələri sətirdən sətirə keçirilmir. Yəni mən yazmaq istəyirəm ki, sual işarəsin, cümləmi yazdım, cümləm burada qurtardı. Sual işarəsin onun yanında yazmalıyam. Daha cümləni bizim sual işarəsini əvvəl keçirdə bilmərəm. Həmçinin gəldi mürəkkəb adlardan nələrə? Əgər söhbət, deyək ki, hansısa yazısının adından, hansısa insan adına gedirsə, baxın, yazmaq istəyirəm Mirzə Ələkbər Sabir. M-ını bu sətrin sonunda yazdım, ə-ni sonunda yazdım, Sabiri bura keçə bilmərəm, Sabiri. Ən azı Sabirin də hecasını bilin, saxlamalıyam orada. Sağa yazım, biri keçə bilərəm bu üzə. Amma çatmırsa yerim, bunu bütöv keçməliyim. Daha M-ını, ə-ni yazıb buraya, Sabiri bu üzə keçə bilmərəm. Və
Deməli, bizim qaldı artıq ahəng qanunumuz, vurğumuz, hecamız və fonetik təhlillə bağlı anlayışlar. Bunların hamısına indi toxunmuruq, çünki çox geniş anlayışdır. Tam tələsməyə, hələ imtahana vaxtımız çox qalıb. Ahəng qanununa qədər heca, sözün sətirdən sətirə keçirilməsi, eyni cinsli sait qoşalıq olan sözlərin tələffüzü, müxtəlif cinsli sait qoşalıq olan sözlərin tələffüzü, eyni cinsli samitlərin və müxtəlif cinsli samitlərin tələffüzü ilə bağlı tam aydın olmayan məqamlar qaldı mı? İndi bunların testlərini göndərəcəm. Deməli, hecaya, daha doğrusu, ahəng qanununa qədər olan hissənin testlərini işləyəcək. Ahəng qanunu işləməyə ehtiyac yoxdur. Bunlarla bağlı tam aydın olmayan məqam qaldı mı? Aha, kalmadısa. Müəllim, sizden bir söz xahiş edeyim. Aha. Bir tane tire ile defis anlayışında izah edelim. Aha, kaydıram, kaydıram hemen Yardımda bir kurban size. Tire ile defis anlayışı. Bakın, belə deyək. Mən yeni bir dənə diyalog yazmalıyam. Bak, diyalog yazıram. Tutaq ki, deyək, Əli dedi. Bakın, belə deyək de. Qoy bir dənə hazır mən. Bu diyalogların qarşısında verilir. Məsələn, bugün məsələn deyir ki, bugün bizə gələcəksən. Hə, yeni Bakın, o da sətirlər yazmaqda. deyir ki, bəli, gələcəm. Sual cavab formasında gelir, əsasən diyaloglarda. Bakın, tire odur. Mətnlərin qabağında verilir ha. Tire odur. Defis isə biz hecaları böləndə baxın ki, tab. Bu defisdir. Yaxud mürəkkəb sözün tərkib hissələrini bölürük. Məsələn deyirik ki, mürəkkəb sözlər iki və daha artıq sözün təkrarı ilə tutaq ki, səhər səhər sözün yazırım. Səhər səhər. Baxın, bu defisdir. Bu defisdir. Bu tiredir. Tirelər daha uzun xəttlər oluyor. Defislər isə yarım defislərə yarım tire deyilir. Defislər yarım tirelərdir. Defislər əsasən ən çox belə deyək də bir hecalarda yazılanlar hecalarda olur. Bir də mürəkkəb sözlərdə. Bunlar defis olur. Mürəkkəb sözlərdə. Tirelər isə iki halda olur. Ya mətnin tərkib hissələrində bəzən vasitəli vasitəsi nitq anlayışı olacaq. Bir keçici birazdan. Ya mətnin əvvəllərində olur. Hansı ki diyalog formasında sözlər verilir. Tutaq ki deyək bu birinin sözüdür, bu birinin sözüdür. Bu dedi, sonra bu dedi, yenə bu sonra bu dedi. Diyalog formasında olan sözlər ki ya tirelər orada işlənir. Ya da bəzən biz sözlər yazırıq. Tutaq ki deyirik ki stat gətirir ya. Məsələn vasitəli nitq. Deyirəm ki tutalım ki bu bir dənə belə cümlə yazıram. Orada da tirelərin iki dənə işlənmə məqamı var. Orada da işlənir. Baxın bir dənə cümləni bir dənə deyim burada. Yazmaq istəyirəm ki beşikdən yazmaq istəyirəm ki bu həmişə oxumaq lazımdır. Belə bir dənə cümlə yazmaq lazımdır. Bilik çox önəmlidir. Belə bir dənə cümlə yazdım. Yazırım ki, ayrıca. Beşikdən qəbrə qədər, bu məsələ yazıram. Beşikdən, deyək ki, qəbrə qədər oxumaq. Məsələn, oxumaq. Taş deyir, lazımdır. Yazmışam indi. Deyir. Baxın, lazımdırı mən yazdım. Fikri yazdım vurulduğu kimi. Tire qoydum. Öz fikrimi buna qoşdum. Deyir, məsələn, deyir, peyğəmbər. Baxın, statı verdim burada. Onun sözünü verdim. Və öz fikrimi əsaslandırmak için onun sözünü sonra başladım öz fikrimi demeye. Bakın bir de tire burada koyulur. Şimdi biz bunu çok geniş indi kesmiyoruz. Çünkü onlar vasitədir daha çok olacak. Mesela Ali deyir. Bugün mən deyək ki yarışta qalib, bugün mən yarışa gideceğim. Öz statını verdi. Tire bir orada olur. Statların sonunda. Bir de tirenin en çok işlendiği yer diyaloglarda diyalog evvelinde. Ama hecalarda olan sözü sətirdən sətirə geçen zaman sözün sonunda qoyuruq. Ha, mesela tutaq ki, biz yazırıq buraya ki, yerimiz çatmır, tabu keçirik əvvələ. Odur. Hecalarda olan xətti və mürəkkəb sözün tərkibində olan xəttlər, onlar defis sayılır. Defis qısa fasilələr, qısa xəttlər. Sonra, baxın, şəkilçilərin qarşısında olanlar defisdir. Bak defis.
Çəkilişlərin qarşısında olan qısa xəttdə. Tire yalnız mürəkkəb sözlərin qarşısında olur və statların sonunda olur. Statlar indi seydə olur, sonra veriləcək statlar. Nə idi bu? Vasitəli, vasitəsi nitqdə. Bildim müəllim, çox sağ olun, aydındır. Aha, başqa bugünkü dərsindən bağlı, tam aydın olmayan məqam qaldı mı? Fonetika növbəti dərs tam bitirə biləcək artıq. Fonetika biraz genişdir deyə, çox sürətlə gitmək istəmirəm. Hə, tam növbəti dərs bitirəcək fonetika. Fonetikanın testlərini də əlavə edəcəm qrupa. Deməli, qrupda ahəng qanunu ilə, hecə ilə, ahəng qanunu ilə və vurğu ilə qəbul olan sözləri çıxmaq şərti ilə yerdə qalan bütün testləri işləyərsiniz, işləyə bilərsiniz. Amma ahəng qanunu ilə bir də vurğu ilə bağlı olan testlərində işiniz olmasa, orada özü çox yormayın. Aha, videoda linkə